Bayram günlərində Bakı-Sumqayıt elektrik qatarlarının hansı qrafik üzrə hərəkət edəcəyi açıqlanıb. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə 31 dekabr, 1, 2, 3, 4 yanvar tarixlərinin qeyri-iş günləri olması ilə əlaqədar olaraq həmin günlər yalnız aşağıda qeyd olunan Bakı-Sumqayıt elektrik qatarları hərəkət edəcək. Bakı-Pirşaha-Sumqayıt istiqamətində hərəkət olacaq qatarların cədvəli: Bakıdan saat 8:35-də, 10:00-da 15:50-də, 17:50-də, 18:25-də, 19:55-də, 20:30-da yola düşür. Sumqayıtdan 7:00-da, 7:25-də, 9:00-da, 10:00-da, 10:45-də, 16:50-də, 18:00-da, 19:30-da yola düşür. Bakı-Xırdalan-Sumqayıt istiqamətində hərəkətli olacaq qatarların cədvəli. Bakıdan 8:20-də, 17:20-də, 18:50-də, 19:35-də yola düşür. Sumqayıtdan saat 8:00-da, 9:30-da, 18:45-də yola düşür.